İdman bizdən həftənin icmalı. Həftənin əvvəlində Neftçi baş məşqçisi Samir Abbasovu istefaya göndərdi. Hadisəyə münasibət bildirən klubun keçmiş futbolçusu Kazbek Tuayev açıqlamasında yerli məşqçilərin vəziyyətinə toxunub. O bildirib ki, xarici mütəxəssislərə müqaviləyə əsasən təzminat ödənilsə də, Azərbaycanlı məşqçilər çox vaxt bu hüquqdan istifadə edə bilmir. Qarabağın Çempionlar Liqasındakı mübarizəsi. Ağdam təmsilçisi qrup mərhələsində Napoliyə məğlub olsa da, qarşılaşmada əzmkar oyun nümayiş etdirdi. Zədəli Kevin Medina'nın durumunun yaxşı olduğunu və artıq məşqlərə qayıtdığı klub tərəfdən təsdiqlənib. Liverpoolda da böhran dərinləşir. Liverpool həm Premier Liqada, həm də Çempionlar Liqasında uğursuz nəticələri davam edir. İngiltərə mediasının yazdığına görə klub rəhbərliyi Arne Slot'un nəticələrindən narazıdır və artıq Jürgen Klopp'un komandaya geri qaytarılması variantı müzakirə olunur. Barcelona'da da gərginlik artır. Kataloniya klubunda da vəziyyət sabit deyil. İspaniya mətbuatının məlumatına əsasən klub prezidenti Joan Laporta və idman direktoru Deco baş məşqçi Hans Flick'i istefaya göndərməyə ciddi şəkildə nəzərdən keçirir və yeni namizədlər üzərində iş aparırlar. Və sonda judo ilə bağlı xəbərimiz. Birləşmiş Ərəb Əmirliyin paytaxtı Əbu Dabidə keçirilən böyük təbliğat turnirində Ushangi Kokauri 100 kiloqram çəki dərəcəsində bürüc medal qazanıb. Judoçumuz 3-cü yer uğrunda görüşdə Niderland idmançısı Jur Spijkersi ipponla məğlub edib.